tamaşaçılar, hoş gördük hər birimizin xəbərləri təqdim edirik. Prezident İlham Əliyev noyabrın 15-də Albaniya Respublikasına dövlət səfərinə gəlib. Tiranaya enər enməz onun təbii gözəllikləri göz oxşuyur. Dağların əhatəsində yaşıllıqlara bürünmüş şəhərə bu il hələ qış gəlməyib. Albanlar öz ölkələrini Şipri, yəni Qartallar diyarı adlandırırlar. Tarixin müxtəlif dövrlərində müxtəlif imperiyaların əsarəti ilə üzləşmiş Albanlar bununla belə heç bir halda assimilyasiya məruz qalmayıblar. Nəhayət, 1912-ci ildə Albaniya milli identikliyini milli dövlətçiliklə möhkəmləndirib. Növbəti ilə Azərbaycan və Albaniya diplomatik münasibətlərin qurulmasının 30-cu ilini qeyd edəcək. İki ölkə arasında əməkdaşlıq, iki tərəfli əlaqələr və Bakı və Tiranın bir-birini beynəlxalq təşkilatlar çərçivəsində dəstəkləməklə yanaşı, enerji sahəsində əməkdaşlıqla yeni fazaya keçib. 2020-ci ilin sonundan Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP-ın işə düşməsindən sonra Azərbaycan qazının Avropa macərası başlayıb və Albaniyada alıcılar sırasına daxil olub. 7 ölkənin Azərbaycan, Gürcüstan, Türkiyə, Albaniya, Yunanistan, Bolqarıstan və İtaliyanın iştirak etdiyi uzunluğu 3500 km ümumi dəyəri təxminən 40 milyard dollar olan Cənub Qaz Dəhlizi layihəsi bugün Avropanın enerji təhlükəsizliyində strateji amildir. Ancaq qoca qitənin artan ehtiyacı və Azərbaycanın siyasi iradəsi, potensialı, etibarlı tərəfdaş olması və yeni bazarlara çıxmağa maraq göstərməsi bu coğrafiyanı və həcmi genişləndirməyə imkan yaradır. Biz bu tarixi layihəni icra etmiş ölkələrdən ibarət olan komandayıq. Hesab edirəm ki, bugün Cənub Qaz Dəhlizi və xüsusilə də Trans-Adriatik Boru Kəmərinin əhəmiyyəti daha qabarıq görünür. Azərbaycanın müəllifi olduğu bu nəhəng enerji infrastrukturu hazırda dünyada inkişaf etdirilən, genişləndirilməkdə olan ən kompleks təbii qaz boru kəmərləri zənciri kimi qiymətləndirilir. Faktiki olaraq, istər mövcud və potensial alıcılar, istərsə də tədarükçü olaraq Azərbaycan TAP-ın şaxələndirilməsində maraqlı görünür. Albaniya və Azərbaycan isə yalnız enerji sahəsində yox, bir çox istiqamətlərdə əməkdaşlığı genişləndirməkdə, mövcud olan siyasi dialoqu iqtisadi sahəyə transformasiya etməkdə iddialıdır. Tirana şəhərinin Beynəlxalq Hava Limanında Prezident İlham Əliyevin şərəfinə fəxri qaral dəstəsi düzülmüşdü. Dövlətimizin başçısını Albaniyanın baş nazirinin müavini, infrastruktur və energetika naziri xanım Belinda Balluku və digər rəsmi şəxslər qarşıladılar. Noyabrın 15-də Prezident İlham Əliyevin Albaniyanın paytaxtı Tiranadakı Briqada sarayında rəsmi qarşılama mərasimi olub. Azərbaycanın və Albaniyanın dövlət bayraqlarının dalğalandığı meydanda Prezident İlham Əliyevin şərəfinə fəxri qaraul dəstəsi düzülmüşdü. Fəxri qaraul dəstəsinin rəisi Azərbaycan Prezidentinə raport verdi. Azərbaycanın və Albaniyanın dövlət himləri səsləndi.
prezidentlər Fəxri Qaraoğlu dəstəsinin qarşısından keçdilər. Azərbaycan nümayəndə heyətinin üzvləri Prezident Bayrambi Qaya, Albaniyanın dövlət və hökumət nümayəndələri isə Prezident İlham Əliyevə təqdim edildi. Dövlət başçıları birgə foto çəkdirdilər. Azərbaycan Prezidenti İlham Əliyev Fəxri Qonaqlar kitabına ürək sözlərini yazdı. Sonra Tirana'da Azərbaycan Prezidenti İlham Əliyevin Albaniya Respublikasının Prezidenti Bayram Begayla təkbətək görüş oldu. Təkbətək görüşdən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Albaniya Respublikasının Prezidenti Bayram Begay mətbuata bəyanatlarla çıxış ediblər. Hörmətli Prezident Əliyev, əziz dostlar, hörmətli iştirakçılar. Bugün mən Azərbaycan Prezidenti Cənab İlham Əliyevi burada, Tiranada böyük məmnunluqla qəbul edirəm. Cənab Prezident, bizim dəvətinizi qəbul etdiyinizə, bizimlə apardığınız məhsullar əməkdaşlığa görə təşəkkürümü bildirmək istəyirəm. Bu əlaqələrinin tarixində ilk mühüm dövlət səfəridir. Azərbaycan Prezidenti ölkəmizə səfər edir və belə yüksək səviyyəli səfər münasibətlərimizin inkişaf etdirilməsində, xalqlarımız arasında əməkdaşlığın genişləndirilməsində qarşılıqlı iradəmizin təzahürüdür. Ölkələrimiz arasında aparılan diyaloga görə dərin təşəkkürümü bildirirəm. Cənab Prezident, çox yaxşı haldır ki, siz bugün ölkəmizdəsiniz. Əslində, bu qarşılıqlı maraq doğuran əməkdaşlığın yeni sahələrini açır. Albaniya ilə Azərbaycan arasında diplomatik əlaqələrin qurulmasının 30-cu il dönümünü qeyd edilməsinə gəldikdə, 2023-cü ildə biz əməkdaşlığımızın daha intensiv mərhələsinə qədəm qoyacağıq. Biz burada Azərbaycan həftəsini keçirmək niyyətindəyik. Əslində, bu tədbir ölkənizin mədəni baxımdan burada təşviq olunması üçün önəmlidir. Biz həmçinin burada ölkənizin səfirliyinin açılması ilə əlaqədar iradəsini bildirdiyinə görə Azərbaycan tərəfinə minnətdarıq və həmin addım ölkələrimiz arasında əməkdaşlığın yaxşı təzahürüdür. Bugün aparılan müzakirələr xüsusilə vacibdir, çünki biz gələcək üçün yeni istiqamətləri müəyyən edirik. Bizim üçün maraqlı olan sahələri təyin edirik. Bununla qeyd etmək istərdik ki, birgə komitənin iclası əlaqələrimizi daha da möhkəmləndirə bilər. Bununla da Albaniya, enerji, infrastruktur, turizm, kənd təsərrüfatı və sənaye sahələrində əməkdaşlığın genişləndirilməsində olduqca maraqlıdır. Əlbəttə ki, enerji sahəsində İon-Adriatik boru kəməri Albaniya, Montenegro, Xorvatiyanı birləşdirərək ölkələrimizin geosiyasi əhəmiyyətini artırır və regional, o cümlədən Avropa səviyyəsində qaz təchizatının şaxələndirilməsini nümayiş etdirir.
Bilirik ki, bu sahədə ölkənizin sərmayə qoyuluşu baxımından təcrübəsi var. Albaniya həmçinin öz ərazisində transit imkanlarından istifadəsinə çox açıqdır və hazırdır. Qaz infrastrukturumuzun bu məqsədlə tam istifadə olunmasını mümkün hesab edirik. Bu sahədə daha böyük nəticələrin əldə olunmasını səmiyyətlə arzu edirik. Beləliklə, biz əməkdaşlığımızın yeni yollarını açırıq və bu məqsədlə Azərbaycan tərəfinin göstərəcəyi səylərini alqışlayırıq. Kimişcə, birgə işləyərək öz imkanlarımızı səfərbər edə biləcəyik və daha da genişləndirəcəyik. Əslində, turizm ölkələrimizin iqtisadiyyatlarının digər mühüm sahəsidir. Azərbaycan uğurlu təcrübəni özündə əks etdirir. Biz bundan yararlana bilərik. Mən cənab prezidentə bəyan etdim ki, bu sahədə Azərbaycan tərəfindən qoyulacaq sərmayələri yüksək dəyərləndirərdik. Eyni zamanda, mədəniyyət sahəsində birgə işləməliyik ki, xalqlarımız bir-birinə daha yaxın olsun, tanısın. Bununla bağlı iki tərəf arasında yeni sazişlər imzalana bilər. Bilirik ki, mədəniyyət və incəsənət sahəsinə aid olan minlərlə eksponatlar nümayiş etdirilə bilər. Cənab Prezident, mən sizə bildirdim ki, bu irsimizin qorunmasına tövbə verəcəkdir. 2019-cu ildə baş vermiş zəlzələdə də göstərilən yardımı yüksək dəyərləndiririk. İstərdik bildirək ki, Ukraynada gedən müharibə və onun nəticələrinə gəldikdə biz ümumi mövqədən çıxış edirik. Diplomatiya və dialog irəliyə doğru aparan əsas yoldur. Bu həmçinin Cənub Qafqaz və digər bölgələr üçün də vacibdir. Albaniya hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib və BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinin icra olunmasına öz dəstəyini verib. Ukraynadakı müharibəyə gəldikdə bəyan edirəm ki, biz Ukraynanın ərazi bütövlüyünü dəstəkləyirik və istəyirik ki, bu məsələ sülh yolu ilə beynəlxalq hüquq normaları əsasında öz həllini tapsın. Mən həmçinin bildirdim ki, ölkələrimiz arasında beynəlxalq təşkilatlarda, BMT-də, Avropa Şurasında məhsuldar əməkdaşlıq aparılır. Me kënaqësi ndam qëndrimin ton të përbashkët për luftën në Ukrainë, se ne mbështesim integritetin territorial në Ukrainë. BMT Təhlükəsizlik Şurasına, Albaniyanın namizədliyinə, o cümlədən ATƏT-in sədrliyinə dəstək verilməsi ilə bağlı müraciət etdim. Əlbəttə ki, bu baxımdan namizədliyə gəldikdə bizim əməkdaşlığımız gələcəkdə də davam etdirilməlidir. Digər məsələlərə gəldikdə, mən cənab prezidentə bildirdim ki, Kosova Albaniya üçün çox əhəmiyyətlidir və bu nəinki sabitlik və bütün regionun tərəqqisi üçün vacibdir. Bashkunimin e treguar gjatë kryesimit shqiptar të OSBE-s, apo dhe mbështetjen tonë për kandidaturën e Azərbaycanit për Expo 2025. Parlamentlərarası əməkdaşlığa gəldikdə, Albaniya və Azərbaycan arasında dostluq qrupları fəaliyyət göstərir. Bu istiqamətdə atılacaq addımlar çox ola bilər. İstərdik ki, parlamentlərimiz bir-biri ilə sıx əməkdaşlıq etsinlər. Stabiliteti dhe përparimi demokratik i Kosovës është rëndësishëm jo vetëm për ne, por për qëndrueshmërin dhe përparimin e gjithë rajonit tonë. Yekun olaraq bildirmək istəyirəm ki, bizim iki tərəfli münasibətlərimizə gəldikdə gedəcəyimiz yol və əldə edəcəyimiz nəticələr çoxdur. Buna görə mən dostluq əlaqələrimizə, ölkələrimiz arasında münasibətlərə çox yaxşı gələcək arzu edirəm. Cənab Prezident, gəldiyinizə görə çox sağ olun. Bir daha Albaniyaya xoş gəlmişsiniz. Çox sağ olun, cənab Prezident. Hörmətli cənab Prezident, hörmətli xanımlar və cənablar, ilk növbədə cənab Prezident dəvətə və göstərdiyiniz qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Gözəl ölkənizdə mən ilk dəfəyəm. İlk dəfə səfər edirəm və burada olmağımdan çox məmnunam.
Əminəm ki, bu səfər Albaniya-Azərbaycan əlaqələrinin inkişafına güclü təkan verəcək. Biz sizinlə bugün təkbətək görüşdə bir çox məsələləri müzakirə etdik və əmin olduğumuzu bildirdik ki, gələcək yaxın əməkdaşlıq üçün çox gözəl imkanlar vardır. Siyasi diyaloga gəldikdə Albaniya prezidentləri əvvəlki illərdə Azərbaycana dəfələrlə səfər etmişdilər. Bu il keçmiş prezident Meta Azərbaycanda səfərdə idi. Eyni zamanda bu ilin aprel ayında başnazir Edi Rama da bizim qonağımız idi. Və bugün mənim səfərim onu göstərir ki, siyasi diyaloğun çox gözəl təzahürləri var və çox güclü dinamizm var. Yəni bu sıx siyasi təmaslar əlbəttə ki, bizim niyyətimizi göstərir, bir-birimizə olan marağı göstərir. Eyni zamanda imkan verir ki, çox önəmli məsələlər müzakirə edilsin. Beynəlxalq təşkilatlardakı uğurlu əməkdaşlığımız da bizim əlaqələrimizi gücləndirir. Siz qeyd etdiniz ki, Albaniya həmişə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib və bu dəstək həmişə qarşılıqlı olub. Biz bunu çox yüksək qiymətləndiririk. Həm işğal dövründə, həm ikinci Qarabağ müharibəsi dövründə Albaniya rəsmilərinin bəyanatları Azərbaycanın ərazi bütövlüyünə göstərilən dəstəyi biz çox yüksək qiymətləndiririk. Biz ikinci Qarabağ müharibəsinin nəticəsi olaraq öz əzəli torpaqlarımızı işğalçılardan azad etdik. Beynəlxalq hüququ, ədaləti bərpa etdik. Siz BMT Təhlükəsizlik Şurasının qətnamələrinə toxundunuz. Qeyd etməliyəm ki, bu qətnamələr 1993-cü ildə qəbul edilmişdir. Ancaq 27 il ərzində bu qətnamələr icra edilmirdi. Ermənistan bu qətnamələrin icrasına maraq göstərmirdi, faktiki olaraq məhəl qoymurdu. Beynəlxalq ictimaiyyət isə, beynəlxalq birlik isə sadəcə olaraq buna göz yumurdu və Ermənistana hər hansı bir sanksiyalar tədbiq edilməmişdi. Baxmayaraq ki, dəfələrlə Azərbaycan məsələ qaldırmışdır ki, Ermənistana qarşı sanksiyalar tədbiq edilsin, Ermənistan cəzalandırılsın, çünki 20% Azərbaycan ərazisini işğal etmək böyük cinayətdir və işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma aparmaq hərbi cinayətdir. Orada törədilmiş dağıntılar faktiki olaraq o torpaqları tamamilə cansız edib. Mən sizə məlumat verdim ki, 67 məsciddən ermənilər işğal dövründə 65-ini yerlə yeksan etmişdilər. Qalan 2 məsciddə isə heyvan, inək, donuz saxlamışdılar və bütün müsəlmanların hisslərinə toxunmuşlar. Biz tək başına bu məsələni həll etdik, ədaləti bərpa etdik və indi azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır və biz bu torpaqlara qayıtmışıq və bu torpaqlara həyat qayıdır. Xalqımız üçün, dövlətimiz üçün əsas olan məsələdə ölkənizin bizə dəstək verməsi əlbəttə ki, bizim üçün çox önəmlidir və bir daha buna görə sizə təşəkkürümü bildirmək istəyirəm. Mən sizin fikrinizə qoşuluram ki, iqtisadiyyat və sənaye üzrə yaradılmış müştərək işçi qrup tezliklə birinci iclası keçirtməlidir. Çünki müzakirə ediləsi məsələlər çoxdur. Biz bugün sizinlə qaz sahəsində əməkdaşlıq haqqında danışdıq, həm əldə edilmiş nailiyyətlər haqqında fikir mübadiləsi apardıq, görüləcək işlər haqqında. Ancaq enerji sektorundan başqa da əməkdaşlıq üçün çox yaxşı imkanlar var. Qarşılıqlı sərmayə qoyuluşu, Albaniya və Azərbaycan şirkətlərinin birgə fəaliyyəti, birgə müəssisələrin yaradılması, turizm, kənd təsərrüfatı, müasir texnologiyalar sahəsi. Bütün bu sahələr, bilirəm ki, sizin ölkəniz üçün və bizim üçün də prioritet təşkil edir. Ona görə bu istiqamətlər üzrə əminəm ki, biz inamla addımlayacağıq. O ki, qaldı qaz təchizatı məsələlərinə Azərbaycan və Albaniya TAP layihəsinin üzvləridir və Cənub qaz dəhlizinin icrasında bizim ölkələrimiz çox önəmli rol oynayıblar.
Azərbaycanın və Avropa İttifaqının sədriliyi ilə bugünə qədər keçirilmiş bir çox Cənub Qaz Dəhlizi Məşvərat Şurasının toplantılarında Albaniya nümayəndələri həmişə çox fəal iştirak etmişdilər. Və bugün Azərbaycan qazı Avropanın enerji təhlükəsizliyinə də öz töhfəsini verir. Bu ilin iyul ayında Azərbaycanla Avropa Komissiyası arasında enerji sahəsində strateji əməkdaşlıq üzrə anlaşma memorandumu imzalanmışdır. Və bu memorandum əsasında biz 2027-ci ilə qədər Avropaya gedən qaz təchizatını iki dəfə artırmaq fikrindəyik. Və təbii ki, bu qaz Albaniya üzərindən keçəcək və beləliklə Avropanın enerji təhlükəsizliyinə əlavə dəstək və tövhə veriləcəkdir. Bizim qaz ehtiyatlarımız çox zəngindir və hal-hazırda həm TAP, həm TANAP qaz kəmərlərinin iki dəfiyə genişləndirilməsi məsələsi müzakirə olunur. Yəni, bu layihə Cənub Qaz Dəhlizi cəmi 2 ilə yaxındır ki, istismardadır, amma artıq hər iki kəmərin, Cənub Qaz Dəhlizinin ayrılmaz hissəsi olan bu hər iki kəmərin genişləndirilməsi müzakirə olunur. Yəni, bu onu göstərir ki, buna böyük ehtiyac var, tələbat var və Azərbaycan Avropa İttifaqı rəsmiləri tərəfindən etibarlı tərəfdaş kimi artıq tanınır və qiymətləndirilir və əlbəttə ki, biz də bu məsuliyyəti yaxşı başa düşürük. Eyni zamanda biz sizinlə bugün Albaniyada qaz təsərrüfatının inkişafına verə biləcəyimiz tövhə haqqında da danışdıq. Bu məsələ ilə bağlı bizim fikirlərimiz var. Albaniyada bugünə qədər qaz şəbəkəsi yaradılmamışdır. Azərbaycan bu sahədə də iştirak edə bilər, investor kimi iştirak edə bilər və biz buna hazırıq və bugün bu məsələni və digər energetika sahəsi ilə bağlı olan məsələləri bundan sonra da müzakirə edəcəyik. Bir də bir məsələdə toxunmaq istəyirəm. Azərbaycanın NATO ilə sıx əməkdaşlıq platforması var. Biz uzun illər Əfqanistanda NATO-nun əməliyyatlarında fəal iştirak etmişdik. Demək olar ki, NATO-ya üzv olmayan ölkələr arasında birincilər sırasındaydık ki, biz sülh məramlı missiyaya qoşulduq və Əfqanistandan çıxan son iki ölkə arasındayıq. Son iki ölkə Türkiyə və Azərbaycan idi. Bütün qalan NATO üzvləri bizdən qabaq oradan çıxmışlar. Yəni, nəyi demək istəyirəm? Yəni, bu da bizim məsuliyyətimizin təzahürüdür. Və Albaniyada NATO-nun üzvü kimi NATO-Azərbaycan əlaqələrinə həmişə böyük dəstək vermişdir. Buna görə də mən sizə minnətdaram. Və çıxışımın sonunda artıq mətbuat qarşısında sizi Azərbaycana rəsmi səfərə dəvət etmək istəyirəm. Bir daha dəvətə və qonaqpərvərliyə görə təşəkkürünü bildirirəm. Sağ olun. Sonra Azərbaycan Prezidenti İlham Əliyevin Albaniya Respublikasının Prezidenti Bayram Begayla rəsmi lanç əsnasında geniş tərkibdə görüş oldu. Noyabrın 15-də Prezident İlham Əliyev Tirana'da Madə Albaniya abidəsini ziyarət edib.
12 metrlik Mazi Albaniya abidəsi 1971-ci ildə ucaldılıb. Milli Qəhrəmanlar Xiyabanında yerləşən abidə Albaniya uğrunda canını qurban verərək həlak olmuş əsgərləri qoruyan bir ananı təmsil edir. Ana heykəli əlində dəfnə çələngi və ulduz tutub. Abidə 3 metrlik postament üzərində ucaldılıb. Postamentin üzərində vətən şəhidlərinə əbədi eşq olsun sözlər yazılıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin noyabrın 15-də Albaniya Respublikasının baş naziri Edi Rama ilə təkbətək görüşü olub. Görüşdə ikitərəfli əlaqələrin inkişafından məmnunluq ifadə olundu, fəal siyasi dialoqun həyata keçirildiyi bildirildi. Söhbət zamanı Albaniyanın baş naziri Edi Ramanın bu ilin aprelində Azərbaycana rəsmi səfərinin əlaqələrimizin genişləndirilməsi işində önəmi qeyd olundu. İqtisadi və enerji sahələrində əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparıldı. Sonra Prezident İlham Əliyevin şərəfinə Albaniya Respublikasının baş naziri Edi Rama tərəfindən nahar verildi. Prezident İlham Əliyevin Albaniya Respublikasına dövlət səfəri noyabrın 15-də başa çatıb. Tirana şəhərinin beynəlxalq hava limanında Prezident İlham Əliyevin şərəfinə fəxri qaraol dəstəsi düzülmüşdü. Dövlətimizin başçısını rəsmi şəxslər yola saldılar. Birinci vitse-prezident Mehriban Əliyeva BMT-nin təhsil, elm və mədəniyyət təşkilatının xoşməramlı səfiri kimi fəaliyyətinə xitam verilməsi məqsədilə UNESCO-nun baş direktoru Audrey Azulaya məktub ünvanlayıb. Bu barədə UNESCO üzrə Azərbaycan Milli Komissiyası məlumat yayıb. Məktubda Azərbaycanla UNESCO arasında əməkdaşlığın inkişaf etdirilməsi, UNESCO-nun dəyər və prinsiplərinin irəliləndirilməsi sahəsində 2004-cü ildən xoşməramlı səfir kimi fəaliyyəti dövründə təşkilatla çoxsaylı birgə layihələrin əhəmiyyəti diqqətə çatdırılıb. Bu xüsusda 2013-cü ildə Azərbaycanla UNESCO arasında imzalanmış çərçivə sazişi müvafiq Azərbaycan-UNESCO Eytimad Fondu, mədəni irsin qorunması, qızların təhsili, gender bərabərliyi kimi sahələrdə bir sıra ölkələrdə həyata keçirilən layihələrə dəstək və digər tədbirlər qeyd olunub. Məktubda həmçinin 30 ilə yaxın işğal dövründə Ermənistan tərəfindən Azərbaycanın mədəni irsinə və tarixi abidələrinə qarşı həyata keçirilmiş siyasət və vandallıq barədə məlumat verilib. İndiki mərhələdə vətən müharibəsi nəticəsində ərazilərimizin uzun müddətli işğaldan azad edilməsindən sonra geniş miqyaslı bərpa və bölgənin dirçəldilməsi işlərinə birinci vitse-prezidentin aktiv cəlb olunduğu və xüsusi rolu nəzərə alınaraq onun UNESCO-nun xoşməramlı səfiri vəzifəsini yerinə yetirməsinin imkan xaricində olduğu vurğulanıb. Qeyd edilənlərlə əlaqədar Ermənistanın işğalı nəticəsində Azərbaycanın mədəni irsinə dəyən zərərin qiymətləndirilməsi məqsədi ilə işğaldan azad olunmuş ərazilərə UNESCO missiyasının tezliklə təşkilinə ümid ifadə olunub. Müraciətdə Azərbaycanın bundan sonra da UNESCO-nun təməl prinsiplərini qoruyub saxlayacağı təşkilatla əməkdaşlığın inkişafını təşviq edəcəyi diqqətə çatdırılıb.
Fransa Senatı növbəti dəfə beynəlxalq hüququn norma və prinsiplərinə açıq hörmətsizlik nümayiş etdirərək Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyinə qarşı qərəzli və ədalətsiz qətnamə qəbul edib. İclasda iştirak edən 296 nəfərdən 295-i layihənin lehinə, bir nəfər əleyhinə səs verib. Qətnamə layihəsində Azərbaycanın Ermənistan ərazisindən və Laçın dəhlizindən çəkilməsi tələb olunur. Bununla yanaşı Fransa hökumətinə qondarma Dağlıq Qarabağ Respublikasının müstəqilliyini tanımaq və Dağlıq Qarabağda humanitar büro açmaq təklif edilib. Qətnamədə eyni zamanda Fransa hökumətindən Qafqazda sülhün bərqərar olması üçün Azərbaycanla diplomatik prosesə başlamaq tələb olunur. Qeyd edək ki, Fransa uzun müddətdir ki, Ermənistanın işğalçılıq siyasətini dəstəkləyir və onu pozuculuq fəaliyyətində həvəsləndirir. Belə, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə. Sağ olun.